divarların, evlərin, məhəllələrin də yaddaşı olur. Bu yaddaş orada yaşayan insanların taleyləridir. Bir gün divarlar, evlər, məhəllələr zamanın qurbanı olsalar da yoxa çıxmırlar. Bu dəfə özləri taleyə çevrilib, vaxtı ilə burada yaşayan insanların yaddaşlarına köçürlər. Beləcə, hər birimiz yaddaşımızda bizlərə doğma olan divar, ev, məhəllə taleylərini yaşadırıq. Və nə qədər ki, biz varıq, onlar da yaşayacaq. Bizim gözəl məhəlləmiz kimi.
Usta, yekü olan sana iş pulda deyil, iş bilmatinde olmalıdır. Adamlar gerek birbirine bilmatinde olsun.